Kanala hoş geldiniz. Abone olmağı unutmayın. Videonu sona qədər izleyin ki, ekstra xəbərlərdə görə biləsiniz. İndi isə xəbərə keçək. Noyabrın 7-sində gözlənilən hava şəraiti açıqlanır. Milli Hidrometeorologiya Xidmətindən Milli Aza bildirilib ki, Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişkən buludlu olacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub-qərb küləyi əsəcək. Havanın temperaturu gecə 4-8 isti, gündüz 12-14 isti, Bakıda gecə 4-6 isti, gündüz 12-14 isti olacaq. Atmosfer təzyiqi 770 mm civə sütunundan 767 mm civə sütununa inəcək. Nisbi rütubət 60-70% olacaq. Azərbaycanın rayonlarında əsasən yağmursuz. Gecə və səhər ayrı-ayrı yerlərdə duman. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 4-8 isti, gündüz 14-18 isti, dağlarda gecə 0-5 şaxta, gündüz 3-8 isti olacaq.